Qılqurdu uşaqları ən çox narahat edən parazitlərdən biridir. Belə ki, uşaqlarda ana dəri ətrafına yumurtlayaraq, uşaqlarda gecə narahatlığı, yuxu pozunluğu, ana dəri ətrafına qaşınma kimi narahatlığa səbəb olur. Qılqurdunun yaranma səbəbi şərti gigiyena qaydalarına riayət edilməməsi, əl yuma vərdişinin olmaması, dırnaq yemək kimi vərdişin olması, meyvə tərəvəzlərin yaxşı yumadan uşaqlara verilməsi, çirkli sulardan istifadə edilməsi, İsti fəsillərdə, çirkli sularda çimmə kimi faktorlar qılqurduna yoluxmaya səbəb olur. Qılqurdunun əlamətlərinə gəlincə isə əlamətlərdən əsasən ana dəri ətrafında qaşınma, xüsusilə də gecə saatlarında narahat yataq sindromu, yuxusuzluq, yuxudan uşağın ağlayaraq, qışqıraraq oyanması, qaşınmaya bağlı ana dəri ətrafında qızartının əmələ gəlməsi, dermatitin əmələ gəlməsi, bundan başqa qurdun sidik yollarına, qızlarda vaginaya invaziya edərək o bölgələrdə narahatlığın yaranmasına səbəb olur. Ümumi əlamətlərdən isə iştahsızlıq, halsızlıq, ağızdan pis qoxunun gəlməsi, diş qıcama, ağızdan suyun su axmanın olması qılqurdunun əsas əlamətlərindən biridir. Qılqurdunun diaqnostikası isə nəcis ümumi analizi vasitəsilə müxtəlif 3 gün aralıqlarından 3 dəfə analiz verməklə, həmçinin perianal nahiyədən, yəni anal dəri ətrafı nahiyədən, hansı ki qurd düz bağırsaqda yaşayır və o bölgəyə yumurtasını qoyur və xüsusilə səhər saatlarında, erkən saatlarda həmin nahiyədən yapışdırıcı vasitəsilə material götürərək, mikroskopiya edilərək bu qurdun diaqnostika etmək olur. Qılqurdunun müalicəsi digər parazitlərdə olduğu kimi 1-3 günlük dərman müalicəsi, bəzən isə 2 həftədən sonra kursu təkrarlamaqla tamamilə bu parazitdən azad olmaq mümkündür. Lakin bir nüansı mütləq nəzərinizə çatdırmalıyam ki, qılqurdu ümumi tualet istifadəsi zamanı ailə üzvləri arasında asanlıqla yayıldığına görə burada müalicəvi mütləq ailəvi olmalıdır. Yəni, ailə üzvlərinin hamısı eyni zamanda qurda görə müalicə alaraq yataq dəstləri, alt paltarları qaynadılaraq dezinfeksiya edilməlidir. Qılqurdunun profilaktikası, yəni qarşısının alınması, uşaqlara şərti gigiyena qaydalarının düzgün öyrədilməsi, onlara əl yuma vərdişlərinin öyrədilməsi, dırnaq yemə vərdişi kimi zərərli vərdişlərin tərk edilməsi, meyvə tərəvəzlərinin yaxşı yumadan uşaqlara verilməməsi və çirkli sulardan istifadə edilməməsi tövsiyə edilir.